kafiye var, kafiye var, kafiye var, kafiye. Kafiye var, kafiye var, kafiye var, kafiye. Siparişi yayım yiyip gözümden hans için muskalli deyirdisin benim izimden. Her bizi öldürmeliyem ben bu gece sözümden. Mersiye ver, mersiye ver, mersiye ver, mersiye. Kafiye var, kafiye var, kafiye var, kafiye. Mersiye ver, mersiye ver, mersiye ver, mersiye. Kafiye var, kafiye var, kafiye var, kafiye. Salmalıyım başını imtihanlara. Mənim sözüm tez yayılıb bütün kardeşanlara. Çağırıb Asifəmi gəl ginən cavanlara. Tərbiyə ver, tərbiyə ver, tərbiyə ver, tərbiyə. Tərbiyə ver, tərbiyə ver, tərbiyə ver, tərbiyə. Qafiyə var, qafiyə var, qafiyə var, qafiyə. Qafiyə ver, qafiyə ver, qafiyə ver, qafiyə. Qafiyə ilə tutun da, onun dərdi yoxdur. Sağ məginəm toyda bugün gəl belə bir qalmada. Sən ölsəni mən bu gecə eyliyərəm hal bahal. Rəşada dinlən demək olmaz iki dənəni dalbadal. Tövsiyə ver, tövsiyə ver, tövsiyə ver, tövsiyə. Tövsiyə ver, tövsiyə ver, tövsiyə ver, tövsiyə. Gələk bugün mən bunları dağlayım ay əlboba. Qafiyəni Rəşad asıb saxlayım ay əlboba. Mən bu gecə burda kimi bağlayım ay əlboba. Lahiye ver, lahiye ver, lahiye ver, lahiye. Kafiye var, kafiye var, kafiye var, kafiye. Sözlüməcəm macal var. Bunları mənim sökməyimə çox böyük ehtimal var. İki dənə dalbadal nədir? Beş dənə dalbadal var. Saniyə döş, saniyə döş, saniyə döş, saniyə. Saniyə döş, saniyə döş, saniyə döş, saniyə. Qafiyə var, qafiyə var, qafiyə var, qafiyə. Qafiyə var, qafiyə var, qafiyə var, qafiyə. Lazım olan şairlərin yetişəcəyəm sınağına. Lazım olan şairim mən gedmə Məmişəm ayağına. Bu iki dənə şairlərin ay Fikrət qabağına. Maniyə çək, maniyə çək, maniyə çək, maniyə. Qafiyə ver, qafiyə ver, qafiyə ver, qafiyə. Zamanı göstərməliyəm əsl sənətin dadın. Biz bütün aləm tanıyır meyxananın ustadın. Bu pərbizin mən oxumuşam pasportdan əsl adın. Lamiyədir, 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 lamiyədir. Lamiyədir, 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 lamiyə. Qafiyədir, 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 qafiyə. Vəssəlinə çöndərəm bunu adına caqlıya. Diyan görək kanabdəti verimi indi naqlıya. Hər biz hazardır o ki qaldı bu Rəşad dağlıya. Mərziyədir, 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 mərziyə. Mərziyədir, mərziyədir, qafiyədir, qafiyə. Yaxşı gedir meyxanada, yaxşı gedir söz Rəşad. Sən eski bu barədə biraz tələsməklə döz Rəşad. Bu pərvizin adı Lamin, Lamiyədir öz Rəşad. Lamiyə adın daşıyır, sən demə pərviz Rəşad. Faciədir, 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 faciə. Qafiyə ver, qafiyə ver, qafiyə ver, qafiyə. Hər rəqiblərim qaldıracaq indidən ağ bayrağı. Xiridar onsuz da seçir qartalı qaşqal dağı. Rəşaddı razit olmuşam, sonra vermə yarpağı. İndiyə ver, indiyə ver, indiyə ver, indiyə. Qafiyə var, qafiyə ver, indiyə ver, indiyə. İcazə ver, mən qoşulum bu gecə olan söhbətə. Mən deyəndə meyxananı hamı durar diqqətə. Hesab elə ki, Pərviz Rəşad bu gecə gedib rəhmətə. Fatiyə ver, Fatiyə ver, Fatiyə ver, Fatiyə. Qafiyə ver, qafiyə ver, qafiyə ver, qafiyə. Mirzəyə sən deyməkinlə çox belə axmaqlıya. Mən ona dırxox gələrəm, oturar özü ağlıya. Deyirlər ki, güya bu Mirzə Pərvizi bağlıya. Fərziyədir, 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 fərziyə.
Xoza sənə gəlmişəm bütün el obanın xətrinə Tehranı istəyən qohum əqrabanın xətrinə Bu qafiyə ismisalli əl babanın xətrinə Lahiyədür, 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 lahiyə Lahiyədür, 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 lahiyə Qafiyədür, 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 qafiyə Qafiyədür, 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 qafiyə Sən bunlara deyməkinlə nə qədər qələti var Mən bilmirəm ki, hansının əs nəzür nə cəhəti var Bu mirzənin meyxanadan özgədə bir sənəti var Ədliyədür, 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 ədliyə Ədliyədür, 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 ədliyə Bu mirzənin şirin gəlir ömrü boyu kəlami Pərviz özü çox qudurub adama vermir salami Gündə yiyir ömrü boyu pərviz aşna harami Maliyədür, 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 maliyə Qafiyədür, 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 qafiyə Qafiyədür, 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 qafiyə Qafiyədür, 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 qafiyədür Sağ olun, qardaşlar